Ukraynaya yeni silahlar tədarük edilərkən bizdən buna səssiz qalmamızı istəyirlər. Rusiya Prezidenti Vladimir Putin illik ənənəvi mətbuat konferansında belə deyib, o bildirib. 2014-cü ildə Ukraynada baş verən çevrilişdən sonra Krımlıları müdafiə etməyə rədd etmək mümkün deyildi. Ukraynada çevriliş olmadan əvvəl Krımın Rusiya birləşəcəyi heç kimin ağlına gəlməzdi. Ukrayna hökuməti Donbasda yeni hərbi əməliyyatlar üçün hazırlıq həyata keçirir. Rusiyanı isə buna müdaxilə etmək əməliyyat çağırırlar. Ukraynada radikalların davranışlarına səssiz qalmağımızı istəyirlər. Buna səssiz qala bilmərik, biz təhlükəsizliyimizi düşünməliyik.